Hər birinizə salam əziz abituriyentlər və magistr namizədləri. Bugünkü videomuzun məqsədi ixtisas seçimi zamanı magistratura üzrə və abituriyent ixtisas seçimi zamanı nələrə diqqət etmək lazımdır, ixtisas seçimi necə edilir, hansı yöndə aparmaq lazımdır və ixtisas seçimi zamanı əsas məqsədimiz nədir? İlk öncə arxa fonda olan, background olan jurnal magistr 4 jurnaldır. İxtisas seçimi üçün magistraturaya lazım olan jurnallar magistr 4 jurnalı, magistr 3 və magistr 5 jurnalıdır. Magistr 5 jurnalı 2025-ci ilə aiddir. Balları əks etdirir. Bu jurnalları əldə etmək istərsiniz. Bu jurnallar üçün 077 142 28 18 WhatsApp nömrəmizə yaza bilərsiniz. Ümumiyyətlə, sizə əsas təklifimiz odur ki, ixtisas seçimi sizin həyatınızda 2 dəfə olur. Bir bakalavr səviyyəsində, bir də magistr səviyyəsində keçid zamanı. Yəni, bu 2 səviyyədə əgər ixtisas seçiminin qiyməti ortalama 100 endirsə, əsas burada təklif ixtisas seçimi peşəkarlarından məsləhət alın və o şəkildə ixtisas seçiminizi edin. Zaten onsuz oxuyub, universitetə daxil olduqda görəcəksiniz ki, magistr onsuz da bilir. Bir fənnin kəsr pulu belə deyil. Yəni, bir fənnin krediti 12-dirsə, onun kəsr pulu 140-150 AZN edir. Universitetə görə dəyişə bilər. İndi isə videomuza keçək. Videomuzun əsas məqsədi odur ki, sizə təkliflər verməkdir ki, necə ixtisas seçimi edilir. Birinci təklifimiz odur ki, peşəkar dəstəyi alın. Çünki peşəkar dəstəyi sizin həyat lifelongunuzda, həyatınız boyu edəcəyiniz 2 seçimdən biridir. Birinci seçim ixtisas seçimidir. İkinci seçim isə magistratura üzrə ixtisas seçimidir. Yəni, peşəkar dəstəyi mütləqdir. Çünki sizin gələcək ixtisasınız, sizin gələcək karyeriniz indi seçəcəyiniz ixtisasdan, ixtisaslaşmadan, kollaşdırmadan asılıdır. İndi keçirik videoya. İxtisas seçimi necə edilir? Əgər pulunuz yoxdursa, əgər həqiqətən o dərəcədə bir vəsaitiniz yoxdursa, sizə məsləhətimiz nələrdir? Bu magistr 4 jurnalı bu arxa fona qoymağımda məqsəd odur ki, yəni seçimlərin əksər ortaq məxrəci bu jurnal üzərində edilir. Yəni bu o demək deyil ki, mən bu jurnaldan sizə statlar gətirəcəm. Digər videolarımızda var. Baxış keçirə bilərsiniz. Jurnalı əldə etmək üçün də qeyd etdiyimiz kimi nömrəmizə yaza bilərsiniz. İlk öncə bildirmək istəyirik ki, ixtisas seçimi zamanı əsas diqqət ediləcək. Bəzən tələbələr diqqət edir nəyə? Məsəl üçün toplayır 600 bal. Diqqət edirlər ki, başdan yazın mən ixtisas seçimi kodlaşdırma zamanı 590-dan başlayır. Bəziləri hətta 650-dən başlayır. Yəni 650-dən başlayırsınızsa, ada universiteti seçməyəcəksinizsə, o başa 650 ixtisasları, yəni sırımayın deyək, doğru dildə. Çünki ehtiyac yoxdur. Yəni gələcəkdə işsiz qalacaqsınız. Bu sayədə diqqətli olmaq lazımdır. Məsələn, biri toplayıb 550 bal, ikinci qrupdur, seçib maliyyə ixtisası. Əgər sənin riyazi səviyyən sadəcə bu imtahan üçündürsə, sənin maliyyə seçməyin düzgün deyil. Gələcəkdə əziyyət çəkəcəksən. İş tapmaqda əziyyət çəkəcəksən, sənə sertifikatlar lazımdır riyazi baxımdan. Maliyyə üzrə qlobala çıxmaqda rahat olacaq, lakin yenə də sənə sertifikatlar lazım olacaq ki, adı keçən, sözü gedən universitetdə oxuyasan. Ancaq, baxın, 550 toplasanız belə, 500 toplasanız belə, menecment, marketinq ixtisasları ikinci qrupun şair ixtisaslarıdır. İqtisadiyyat və şair ixtisasları, ancaq ona da güclü şəkildə riyazi bilik lazımdır, tələb olunur. Ancaq market və menecment soft skills-dən ibarətdir, başdan ayağa kommunikasiyadan ibarətdir. Sənin kommunikasiyan güclüdürsə və dil biliyin varsa, istənilən şirkət sənə tələb olacaq, istənilən şirkətdə sənə tələbat olacaq. Bu ikinci qruplar idi. Birinci qruplarda isə vəziyyət biraz gəl-getdi. Çünki birinci qruplarda mexanikləşdirmə ilə bağlı, yəni burada daha çox seçim olur. Magistrlara gəldikdə isə, magistrlarda ixtisas seçimi zamanı nələrə diqqət etməlidir? Məsəl üçün 42 bal toplayıb bir magistr və ora yazır 50 ballıq ixtisaslar. Bu səhvdir. O ixtisasın balı 8 bal düşmə ehtimalı çox azdır. Ora sən yazmalısan 40 ballıq ixtisaslar, 41 ballıq ixtisasları, ən maksimum yazmalısan 45.5 ballıq, 45 ballıq ixtisaslar. Çünki bildirirəm ki, bu ixtisasların, yəni 48-49 ballıq ixtisasın 42 ballıq bir nəticə ilə yazmağın normal deyil. Və region seçimi olmalıdır. Mütləq. Aşağı bal toplamısansa, magistr ixtisas seçimini seçim edirsənsə, region seçiminin gözəldən keçirməlisən. Onsuz da region universitetində bir məlumat verim ki, asanlıqla həll etmək olur. Yəni vəsaitini asanlıqla həll etmək olur ki, Bakıda qalasınız, bir dəfə gedəsiniz ildə və magistrinizi bu şəkildə başa vurasınız. Yəni bu narahatçılıq deyil. Əgər bunu gözdən keçirə bilmirsinizsə,
Bakı ərazisini yazmalısınız. Yəqin o da seçim zamanı 42 balı, 43 balı, maksimum 44 balı ixtisaslara üz tutmalısınız. Üçüncü olaraq əsas məqsədi nəyə yönləndirilməlisiniz? Məsələn, ixtisasın prioriteti. Siz elə ixtisas seçməlisiniz ki, bitirdikdən sonra doktorantura təhsili ala bilərsiniz və ya qlobal çıxışınız olsun. Məsələn, siz coğrafiya tədris, coğrafiya ixtisası, tarix ixtisası və yaxud da ki, lokal ixtisaslar seçməyə cəhd edirsinizsə, hansı ki, həmin ixtisasların əsl bilik mənbəyi, elm mənbəyi Azərbaycan ərazisidir. Bu sizin gələcəkdə xarici keçid etmənizə böyük bir maneə törədə bilər, əgər normal universitetə və normal ölkəyə getmək istərsinizsə. İkinci olaraq ixtisasın prioritetidir. 1,5 illik magistr ixtisaslarını seçin. Doktorantura oxuya bilməyəcəksiniz, dissertasiya çünki tez yoxdur. Tez olmayan, sonunda tez tələb olunmayan ixtisaslar isə sonda sizə mane olacaq doktorantura üçün. Ümumiyyətlə keçid edə bilməyəcəksiniz. Ona görə də ikili ixtisasları seçin. Və ixtisas seçimi zamanı yenə də vurğulayırıq, peşəkar dəstəyinə ehtiyac duyur. Çünki məsələn bir tələbə deyək ki, maliyyə ixtisasını seçir. Çünki nəyə görə? Çünki balına yaxındır. 500 bal olur, yüksək baldır. Çatmaz bir zirvədir onun üçün. Ona görə onu önə yazır. Ancaq bildirilir ki, menecment kimi ixtisaslar ondan daha sərfəlidir. Çünki gələcəkdə daha rahat iş tapa biləcəksiniz, daha rahat qlobala çıxa biləcəksiniz. Daha az bacarıqla siz əldə edə biləcəksiniz. Ancaq communication bildiyiniz, kommunikasiya, yəni gücünüz varsa, ümidvaram ki, bütün tələbələrdə var. Çünki Azərbaycan tələbələri xeyli inkişaf meyilli tələbələr və bir-biri ünsiyyətdə olurlar daim. Və hər kəsin kifayət qədər dostu var və onlar da kommunikasiyada olur illərdir. Yəni bu rahatdır o baxımdan deyirəm. Əgər yox, siz deyək ki, biraz içə dönük birisinizsə və insanlarla kommunikasiya qabiliyyətiniz və insanları iqna etmə qabiliyyətiniz aşağı səviyyədədirsə, maliyyə ixtisasını seçin və ya mühasibat ixtisasını seçin. Ancaq burada da kompüter bilikləri, yəni hard skills, kompüter bilikləri, riyazi biliklər önəmlidir. Yəni sizə dəstəyimiz bu şəkildə idi. Ümidvarıq videomuz sizə geniş şəkildə dəstək oldu. Əgər ixtisas seçimi edirsinizsə, magistr 3, 4, 5 jurnallar sizin üçün önəmlidir. Jurnalları əldə etmək üçün 070 742 28 08 nömrəmizə yazaraq əldə edə bilərsiniz. Həmçinin ixtisas seçimi üçün dəstək istəyirsinizsə, bizə müraciət etməyiniz tövsiyə olunandır. Çünki həyatınızda dediyimiz kimi olacaq birinci və ikinci peşəkar dəstəyi olacaq. Yəni bundan sonra sizin peşəkar dəstəyinə ehtiyacınız olmayacaq. Çünki biz elə bir ixtisas seçəcəyik ki, siz bir də qayıdıb başdan magistr və yaxud bakalavr oxumayacaqsınız. Bundan tam əmin ola bilərsiniz. Üçüncü olaraq da əgər ixtisas seçimi və magistr jurnalını əldə etmək istərsinizsə 070 740 28 08 WhatsApp nömrəmizə yaza bilərsiniz. Əgər biz sizə balınızı soruşduqdan və ixtisaslaşmanızı soruşduqdan magistrlara aid bir sözüm, qeydiyyat təklifi göndərirsə, deməli siz ixtisasınıza, yəni daha doğrusu magistra qəbul olacaqsınız inşallah. Çünki biz ümid görmədiyimiz bir tələbəyə heç bir şəkildə qeydiyyat üçün şablon göndərmirik. Hər birinizə uğurlar arzu edirik. İnşallah bu ixtisas seçimi hər bir magistr namizədi üçün, həmçinin də bundan sonraki olacaq abituriyentlər üçün uğurlu olar. Hər birinizə təşəkkürlər. Həmçinin zəhmət olmasa videonu bəyənin və kanala abunə olmağı unutmayın. Videonu bəyəndikdən və abunə olduqdan sonra sual verə bilərsiniz. Abunə olmayan izləyicilərin sualları cavablandırılmayacaq. Bunu bildiririk, çünki bizim də dəstəyə ehtiyacımız var. Siz abunə olmasanız, videomuzu bəyənməsəniz, bizim videomuz önə çıxmır və daha çox abituriyent və magistr bu videodan yararlana bilmir. Həm bu il, həm də növbəti illərdə. Buna görə də çalışaq bir-birimizə dəstək olaq ki, bu çətin dövrü atladaq. Hər birinizə uğurlar arzu edirik. Buyurun.